İslamda özünə qəsd intihar adlanır. İntihar da bir mənalı şəkildə günahdır və kim intihar edərsə, onun axirətdə cəzasının ağır olacağı haqqında bizə hədislər gəlib çatmışdır. Məsələn, Peyğəmbərimiz bildirir ki, kim özünü qayadan ataraq intihar edərsə, o hey o dünyada özünü qayadan ataraq öldürəcək və bu əzabı dəfələrlə çəkəcəkdir. Kim özünü iti bir bıçaqla, iti bir alətlə öldürərsə, o insan da o dünyada cəhənnəmdə əzabını hey özünü öldürərək, təkrar dirilib öldürərək əzab çəkəcəkdir. İslamda intihar ona görə qadağan edilmişdir ki, can verib can almaq insanın işi deyildir, o Allahın işidir. Və bununla yanaşı, İslam dini insan oğluna elə təlimlər göndərmişdir ki, intihar edəcək səviyyəyə gedib çıxmasın. Yəni, din bizə aşılayır ki, Allah vardır, ondan ümidinizi kəsməyin, əsla ümidsiz olmayın, bütün çətin günlərinizdə Allaha sığının və buna görə də möhkəm olun, iman insana depressiyaya düşməkdən qoruyur insanı. Bu nöqtəyi nəzərdən müsəlmanlar arasında biz intihar hallarına demək olar ki, rast gəlmirik. Tarixdə isə özünə qəsd edən heç bir müsəlman aliminə, müsəlman mütəfəkkirinə, müsəlman böyük şəxsiyyətinə biz rast gələ bilmirik. Çünki iman insana öyrədir ki, bu can sənin səlahiyyətində deyildir, onu Allah vermişdir. İstədiyi zaman alacaqdır. İntihar həddi etmək həddinə çatdığın zaman Allahın olduğunu unutma, ona təvəkkül elə, ona bağlan və beləliklə mənəvi cəhətdən özündə güc tap, intihardan uzaq ol.